Afrin əməliyyatında Türkiyənin əsas hədəfi nədən ibarətdir? Afrin əməliyyatında Türkiyənin əsas hədəfi PKK və ona bağlı olan terrorçu təşkilatları neytrallaşdırmaq və hərbi əməliyyatdan keçən bir neçə gündə artıq uğurlardan danışmaq olar, xeyli kənd azad olunub. Amma tamamilə oradan terrorçular neytrallaşdırılmalıdır ki, gələcəkdə həmin ərazidən Türkiyəyə təhdidlər olmasın. Bu əməliyyatda Rusiya, Türkiyə mövqeyi üstüse düşür. Suriye məsələsində bilir ki, Rusiya, Türkiyə və İran bir anlaşması vardı. Amma bu əməliyyatda İran sanki mövqeyi ABŞ-dan üstüse düşür. Bu məsələnin səbəbləri nədir? Türkiyənin bu əməliyyatdan öncə bir uğuru da diplomatik uğuruydu. Vaşinqtonla, Tehranla, Moskva ilə ciddi təmaslar oldu. Və demək lazımdır ki, əməliyyatın ilk günlərdə elə bir ciddi etirazla üzləşmədilər. İndi də etiraz var, amma onları mən ciddi saymıram. Çünki heç bir dövlət, olsun Amerika, olsun Rusiya, olsun İran, PKK və terrorçu təşkilatlara görə Türkiyə ilə münasibətlərini korlamaq istəyir. Amma hələ halda indi fikirlərini bildirməlidir, amma bu Türkiyənin planlarına zərrə qədər də təsir etmir. Yeri gəlmiş ki, ABŞ əvvəl Türkiyəyə sərt müqavimət göstərdi, amma sonradan bir qədər geri çəkildi. Bu manevr hansı zərurət? Elə bu da mən dediklərimə sübutdur. Yəni, Amerika-Türkiyə münasibətlərindən də soyuqluq yaransa da, Amerikanın özü də PKK və o terrorçu təşkilatlara görə NATO-nun ikinci böyük dövləti ilə Türkiyə ilə münasibətlərini gərginləşdirmək istəmir. Amma əməliyyat uzansa, yəqin ki, Türkiyəyə problemlər yaradacaqlar. Afrin əməliyyatının perspektivini necə görürsünüz? Bu hadisə Suriyanın gələcək şəkilləndirilməsini necə təsir göstərəcək? Əgər Suriya öz ərazisində təhlükəsizliyi təmin etməsə, həmin ərazidə terrorçular, həmin ərazilərdə Türkiyə əvvəlki də təhdid yaratsalar, aydındır ki, Türkiyə bu bölgədə uzun müddət qalacaq. Ona görə bir təminat olmalıdır ki, Suriya ərazisində o terrorçuların fəaliyyəti son dərəcə neytrallaşdırsın. Əgər Suriya ordusu, Suriya hakimiyyəti bunu bacarmırsa, bunu Türkiyə ordusu edəcək. Və mən düşünürəm ki, Türkiyə ordusu əlbəttə orada uzun müddət qalmayacaq. Əməliyyatın sonunda Suriyanı tərk edib, həmin əraziləri Suriya azadlıq ordusuna təhvil verəcək. Amma bu o demək deyil ki, gələcəkdə belə əməliyyatlar təkrarlanmayacaq. Elxan, mən təşəkkür edirəm, sualarda cavab verdiyiniz üçün, minnətdarım. Mən təşəkkür edirəm.